Ey lütfü və ikramı bol Allahım, sənə təvəkkül edirik, bütün işlərimizi sənə həvalə edirik. Bizi, ailəmizi, övladlarımızı və sevdiklərimizi gözə görünən və görünməyən bəla müsibətlərdən qoru. Allahım, bizə yalnızlıq hissi yaşatma, bizi bütün qorxulardan əmin elə. Dünyada və axirətdə qəm, kədər, hüzn, istirabə səbəb ola biləcək bütün dərdlərdən mühafizə elə. Amin. Ey uca Allahım, qarşında boynumuzu bükür, gözlərimizi yerə dikir, zəifliyimizi və möhtaclığımızı etiraf edərək sənə yalvarırıq. Xətalarımızı əffinlə ört, bizə rəhm et. Bizi verdiyin nemətlərə razı və qane elə. Ey bizi yoxdan yaradan, unutmayan, hidayətə çatdıran, yaxşılıq edib ruzimizi verən. Kərəm və cömərtliyin hörmətinə, evimizə, ailəmizə, ölkəmizə və xalqımıza bolluq, xoşbəxtlik və xoş güzəran nəsib elə. Amin.